Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Martın 19-una olan məlumata görə Rusiyanın Ukraynadakı canlı qüvvə etkisi 14400 nəfərə çatıb. Axar nöqtəsi xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Məlumata görə fevralın 24-də davam edən hərbi əməliyyatlar zamanı Rusiyanın 466 tankı, 1470 sirehli döyüş maşını və 213 artilleriya sistemi, 72 ədəd reaktiv yaylı atəş sistemi, 44 hava hücumunda müdafiə sistemi, 95 təyyarə, 115 helikopter, 914 avtomobil texnikası, 3 gəmi, 60 yanacaq sürtki materialı olan sterin, həmçinin 17 əməliyyat taktiki pilotsuz uçuş aparatı və 11 ədəd xüsusi texnikası məhv edilib. Rusiya Silahlı Qüvvələri Ukraynada hədəfi vurmaq üçün ilk dəfə Kinjal hipersəs raketlərindən istifadə edib. Yeni Sabah nöqtəsi xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Mayor Igor Konashenkov bildirib. O, əməliyyat başlayandan ilk dəfə olaraq Ukraynadakı hərbi anbarı vurmaq üçün Rusiya Silahlı Qüvvələrinin Kinjal hipersəs raketlərindən istifadə etdiyini söyləyib. Rusiyanın Ukraynanı işğal etmək cəhdi davam edir. 100 mindən çox Rus əskəri hazırda Ukraynanın BMT tərəfindən tanınan qanuni torpaqlarında bu ölkəyə qarşı müharibə aparır və ərazilərini işğal etməyə çalışır. Putin müharibənin 4-cü həftəsində yenə elan edir ki, Ukraynada dırnaqarası xüsusi əməliyyat sona qədər davam edəcək. Kremlin siyasətini təbliğ edən Rusiya kanallarında isə açıq bildirilir ki, Rusiya Ukrayna ilə kifayətlənməməli, irəli getməlidir. Azpolitika.info bu mövzunu AMİP lideri Etibar Məmmədovla müzakirə edib. Müsahibəni təqdim edirik. Etibar bəy, artıq 4-cü həftədir ki, Putin Rusiyası Ukraynanı işğal etmək məqsədi ilə dəhşətli müharibə aparır. Bu savaşda Putinin məqsəd və imkanlarını necə qiymətləndirirsiniz? Ondan başlayaq ki, bu, açıq-aşkar bir ölkənin başqa bir ölkənin ərazi bütövlüyünə, suverenliyinə və mövcudluğuna qarşı təcavüzüdür. Rusiya Ukraynanı işğal edərək özünə tabe etdirmək istəyir. Bunun üçün də müharibəyə əl atıb. O, heç bir qanuni əsas və səbəb olmadan başqa ölkənin ərazisinə öz qoşunlarını yeritməklə orada hakimiyyəti dəyişib, özünə uyğun hakimiyyət qurmaq və Ukrayna torpaqlarının bir hissəsini öz ərazisinə qatmaq niyyəti güdür. Bunun başqa adı yoxdur. Putinin əsas məqsədi budurmu? Təkcə bu deyil. Əslində, Putin vaxtilə Adolf Hitlerin apardığı siyasəti 21-ci əsrdə davam etdirir. O dövrdə Hitler qarşısına məqsəd qoymuşdu ki, Yahudi məsələsini həll etsin. Putin də Ukrayna məsələsini həll etmək istəyir, yəni Ukraynanı dövlət kimi məhv etmək istəyir. Ümumiyyətlə, Ukrayna xalqını da tanımadığını bildirir. Deyir ki, belə bir millət mövcud deyil. Hətta iddia edir ki, oradakıların bir hissəsi faşistdirlər, nasistdirlər ki, onlar da Rus və Rus dilliləri incidirlər. Rusiyanın bu davranışları əslində özünün açıq-aşkar faşist siyasətindən doğur. Öncədən Ukrayna ətrafında gərginlik mövcud idi. Diplomatik təmaslar müşahidə olunurdu. Qərb Rusiyaya xəbərdarlıq edirdi ki, Ukraynaya hücum etməsin və s. Siz müharibə baş verəcəyini gözləyirdinizmi? Yox, əslində Qərb imkan verdiyi üçün bu müharibə başladı. Bu da ABŞ başda olmaqla Qərbin siyasi zəifliyinin və qorxaqlığının nəticəsidir. Necə ki, 20-ci əsrin 30-cu illərində Adolf Hitlerin qarşısından qaçdılar və bunun nəticəsində 2-ci Dünya Müharibəsi baş verdi, indi də Putinin qarşısından qaçmaq 3-cü Dünya Müharibəsinə gətirib çıxara bilər. Putin vaxtında yerinə oturdulmalı, onun hərbi hərəkətlənməsinin qarşısını almaq üçün region dövlətləri gücləndirilməli idi. O cümlədən də Ukrayna elə gücləndirilməli idi ki, Rusiya ora hərbi qüvvə yerdə bilməsin. Dərhal da Rusiya cəzalandırılmalı idi ki, bir daha belə üsulları əl ata bilməsin. Qərb analitikləri qeyd edirlər ki, Putini dayandırmaq üçün onların əlində hər hansı bir imkan və mexanizm yoxdur. Mümkün olan tədbirlər də görülüb. Mən belə yanaşmalarla razı deyiləm. Təcavüzkəri hər zaman cəzalandırmaq mümkündür. Putin dünyanı əsasən nüvə silahı ilə şantaj edir. Bildirir ki, bu silaha əl ata bilər. Əgər ABŞ və NATO nüvə silahına görə Rusiya ilə birbaşa toqquşmada iştirak etmək istəmirsə, Ukrayna ilə gücləndirilməli idi ki, müqavimət göstərə bilsin. Zamanında Ukraynaya lazım olan silahlar verilməli, maddi yardımlar olunmalı idi. Ancaq vaxtında bunu etməyiblər. Nəticəsi də bugün göz qabağındadır. Sizcə, doğrudanmı Putin maksimum bir həftə ərzində Ukraynanı götürəcəyini düşünürdü və belə bir müqavimətlə üzləşəcəyini zənn etmirdi? Çoxları belə bir müqavimətin ola biləcəyini gözləmirdi. Fikrimcə, Putin başda olmaqla Rusiya idarəçiləri üçün də bu gözlənilməz vəziyyətdir. Onlara verilən məlumat belə olub ki, 2014-cü ildə Kırımın işğalı zamanı baş verənlər yenidən təkrar olunacaq. Yəni, Rus ordusunu Ukraynada gül çiçəklə qarşılayacaqlar.
Prezident Zelenski başda olmaqla Ukrayna hökuməti də 3-4 gündən sonra qaçıb ölkədən gedəcək. Ancaq bu hadisələr göstərir ki, çoxları öz hesablamalarında səhv ediblər. Burada bir millətin formalaşması prosesi gedir. Əslində Putin Ukraynaya hücum etməklə Ukrayna millətinin formalaşması prosesini sürətləndirdi. Onların birləşməsini tezləşdirdi. Ukrayna sadəcə ərazi məhfumu deyil, həm də milli məhfuma çevrildi. Nəticə Rusiyanın özü üçün pis olacaq. İndi Ukraynada ortaya qoyulan müqavimət onu deməyə əsas verir ki, bir müddətdən sonra bu müqavimətin təsiri ilə Rusiya daxilində qarşısı alınmaz proseslər başlayacaq. İndi çoxları Ukraynada baş verənləri 1990-cı ilin 20 yanvarında Bakıda törədilən qırğınla müqayisə edir və deyirlər ki, millətin formalaşması üçün qandan keçməsi vacibdir. Bəli, oxşar hadisədir, amma miqyası çox böyükdür. Hazırda baş verənlər göstərir ki, Rus əskərlərinin heç bir motivasiyası yoxdur. Onların böyük əksəriyyəti heç bilmir ki, Ukrayna ərazilərinə niyə göndəriliblər, nə üçün vuruşurlar, məqsədləri nədir. Onlardan fərqli olaraq, Ukrayna əskəri öz vətəni, dövləti və milləti üçün vuruşduğunu çox yaxşı bilir. ABŞ Müdafiə Nazirliyinin Kəşfiyyat İdarəsinin hesabatında bildirilib ki, Ukrayna ərazisinin bir hissəsinin uzun müddət işğalı Rusiya qoşunlarının tükənməsi və onların modernləşdirilmiş silah arsenalının azalması təhlükəsi yaradır. Müdafiə Kəşfiyyatının direktoru General-Leytenant Scott Barrier deyib ki, Ukraynanın güclü müqaviməti və iqtisadi sanksiyalarla qarşılaşan Rusiya həm daxili, həm də xarici auditoriyasına güclü nümayiş etdirmək üçün daha çox nüvə arsenalına üst tutacaq. Putin Ukraynada həqiqətən də nüvə silahından istifadə edə bilərmi? Mövzu ilə bağlı konkret nöqtəzin suallarını hərbi ekspert Abuzər Əbilov cavablandırıb. O bildirib ki, hegemon Rus ordusu mifi tamamilə dağılıb. Hegemon dövlətlərin kəşfiyyat məlumatları 99% özünü doğruldur. ABŞ-ın kəşfiyyat sistemi təkcə vizual video və peyklərdən ibarət deyil. Onun Rusiya hökumətinə yaxın təşkilatlarında və ya silahlı qüvvələrində agentura şəbəkəsi mövcuddur. Bu vasitələr informasiyanı daha dəqiq ötürməyə qadirdir. Bugün Putinin müharibədə nüvə silahından istifadə etməsi realdır. Çünki Putin generalların ona verdiyi yalan məlumatlardan ruhlanaraq Ukraynaya hücuma keçdi. O, 3-7 gün ərzində bütöv Ukraynanı işğal etmək istəyirdi. Lakin bu plan baş tutmadı və Putin kimi Rus xalqı da aldadıldı. Ukraynanın ordusu ilə bərabər sadə vətəndaşları da öz ölkəsinin müdafiəsinə qalxdı. Müharibənin 24-cü günüdür və Rus ordusunun çatışmayan cəhətləri ortaya çıxıb. Şişirdilmiş Rus ordusu Ukraynada tamamilə rəzil oldu və alçaldıldı. Ukrayna xalqı əziyyət çəksə də dünyaya yer edilmiş nəhəng Rus ordusu anlayışı kiçik bir bölgədə rəzil oldu. Azərbaycanda da yer edilmiş hegemon Rus ordusu mifi tamamilə dağılıb. Ekspert bildirib ki, bütün bunlardan sonra Rusiyanın qəddar lideri hansısa revanşist addımlar ata bilər. Müharibə dövründə Ukraynada Cenevra Konvensiyasına görə qadağan olunan bir sıra silahların istifadəsinə şahid olduq. Lakin Ukrayna ordusu hələ də ciddi döyüşlərə girməyib. Ruslara vurulan ağır yaranı pərakəndə partizanlar və özünü müdafiə batalyonları vurub. Ukrayna ordusu bir neçə gün əvvəl döyüşlərə qatıldı. İndi Rus ordusu Ukraynada irəliləməkdə çətinlik çəkir və itkilərin sayı çoxdur. Ukrayna Prezident Administrasiyası rəhbərinin müşaviri Aleksey Arsetoviç Kiyev, Xarkov, Sumi və Çernigov yaxınlığında hərbi əməliyyatların aktiv mərhələsinin demək olar ki, başa çatdığını deyib. Onun sözlərinə görə, Rus hərbiçiləri ehtiyat qüvvə cəmləyib hücuma keçməyə çalışsa da yenə məğlub olacaq. Müşavir aprelin ortaları və ya sonu Kiyevlilərin vətənə qayıda biləcəyini vurğulayıb. Maraqlıdır, bütün bunlar nə dərəcədə realdır? Aprel ayında sülh müqaviləsi imzalana bilərmi? Mövzunu konkret nöqtəzə şərh edən politolog Qabil Hüseynli bildirib ki, Ukrayna rəsmisinin söylədikləri mümkün ola bilər. Çünki Rus ordusu çox böyük itkilərə məruz qalıb. Bu günlərdə döyüş əməliyyatları bütün istiqamətlərdə dayandırılıb. Ordunun təchizatı və yeni qüvvələrin cəlb edilməsi məsələsi yox dərəcəsindədir. Atəşkəs rejimi ilə bağlı danışıqlar prosesinin 4-cü raundu da başa çatdı. Rusiya prezidenti Vladimir Putin çox aqressivdir və nəyin bahasına olursa olsun kiçik bir uğura imza atmaq istəyir. Lakin bu mümkün deyil. Çünki ordudakı əhval ruhiyyə düşkünlüyü, başıpozluqluq, silah-sursat və qida ilə təminatda çatışmazlıq ciddi nasazlıq yaradıb. Rus ordusunun resursları bitmək üzrədir. Bəziləri bunun bir neçə günə başa verəcəyini, digərləri isə aprelə qədər çəkəcəyini iddia edir. Hesab edirəm ki, hərbi əməliyyatların aktiv fazası bir neçə günə bitə bilər. Lakin döyüş əməliyyatları zəif formada davam edəcək. Apreldə isə Rus ordusunun Ukraynanı tərk etmək üçün sazişə imza atacağını düşünürəm. Politoloqun fikrincə, aprel ayında Kiyevlərin bir qisminin şəhərə qayıdışı mümkün görünür. Lakin şəhərlərdə vəziyyət çox pisdir.
Kiyevə o qədər aviasiya bombası və raket zərbələri endirilib ki, şəhərin infrastrukturu demək olar ki, tamamilə dağıdılıb. Su, qaz təchizatı və kanalizasiya sistemləri sıradan çıxarılıb. Ola bilsin kişilər Kiyevə geri qayıtsın və bərpa işlərinə start verilsin. Lakin şəhərlərə dönüş bu qədər qısa müddətdə olmayacaq.